Rəşid Behbudov adına Dövlət Mahnı Teatrında Odlar Yurdu Milli Mükafatı 2018 sahiblərinə təqdim edilib. Aparılan sorğulara əsasən fəaliyyətləri ilə fərqlənən bir sıra nazirliklər, millət vəkilləri, media qurumları və ictimai təşkilatlar mükafata layiq görülüb. Məqsəd sorğu və monitorinqlər nəticəsində nümunəvi idarə və təşkilatları müəyyən etmək, onların fəaliyyətlərini qiymətləndirməkdir. Mükafat alanlar sırasında Azərbaycan televiziyası da var. Bəcə ikinci dəfədir biz bu layihəni həyata keçirdirik. Qaliblər sosial media vasitəsi və kütləvi informasiya vasitələri əsasında həyata keçirilib. Orada sorğular qoyulub və sorğuların yekununa əsasən qalib olan favoritlər bugünkü gün burada mükafata layiq görülür.